Mərhum xalq artisti Rafael Dadaşovun qızı, müğənni Səidə Dadaşova, xalası, həmkarı Lalə Dadaşovanın ünvanına sərt sözlər deyib. Axşam.az xəbər verir ki, Elgizlə izlə verilişində qonaq olan Səidə, aparıcı Elgiz Əkbər onun adını çəkəndə belə reaksiya verib. Xahiş edirəm, mənim yanımda elə insanların adını çəkməyin. Mən o adda insan tanımıram və tanımaq da istəmirəm. Səidə bildirib ki, əgər xalası doğrudan da narazı idisə, sosial şəbəkədə yazmaq əvəzinə birbaşa zəng edib sual verməli idi. Lap mən nəyisə səhv demişəm. Xala olaraq mənə zəng et, soruş, nə olub? Amma sosial şəbəkədə ağzına gələni yazmaq doğru deyil. O, həmçinin deyib ki, yalnız anası və mərhum atası Rafael Dadaşov onun şəxsi məsələlərinə qarışa bilərdi. Atam sağ olsaydı, müdaxilə edə bilərdi. Amma indi heç kim mənim anamla aramda olan söhbətə qarışa bilməz. Sonda Səidə Dadaşova əlavə edib. Məndən danışanda 5 dəfə özünüzdən danışın. Elə sözlər var ki, desəm, mən hələ böyüklüyümü göstərirəm.